Ölkəmizdə koronavirusa yoluxanların sayında ciddi artım müşahidə olunur və yoluxma sayı artdıqca çox təəssüf ki, ölüm sayda həndəs silsilə ilə artır. Demək olar ki, hər gün antirekord qeydə alınır. Həkimlər bunun əsas səbəbini vətəndaşlarımızın bu xəstəliyə biganə yanaşmasında, göstərilən sadə qaydalara əməl etməməkdə və havaların soyunması ilə xəstəliklərin artmasında görür. Bu dönəmdə insanlara göstərilən qaydalarla yanaşı, düzgün qidalanaraq immun sistemini də gücləndirmək tövsiyə edilir. Olur ki, xəstələrdə məsələn qidadan imtina edirlər. Niyə? Çünki dad bilmə itir deyə iştahsızlıq yaranan bədən qida istəyir, ancaq iştahsızlıq və dad iyi bilmən itməsinə əlaqədar olaraq qidaya qarşı xüsusi ikrah hissi yaranır. COVID-19-un virusun yoluxmamaq üçün var, yoluxandan sonra sağalması üçün, müalicəsi üçün. Yoluxmamaq üçün immun sistemi yüksəkdə tutmaq lazımdır. Yəni xüsusən meyvə tərəvəzlərdən, ən əsas da ananasdır, greypfrutdur, bunlardan çox istifadə etmək lazımdır. Ət və ət məhsulları deməli yemək lazımdır. Vitamin D və kalsi ehtiyatını, balansını normalda saxlamaq lazımdır. Əgər xəstəliyə tutuluruqsa, sağalmaq üçünsə artıq bunlar 2 və 3 qat artıq olmalıdır ki, artıq bədəndə immunitet o dərəcə yüksəltmə lazımdır ki, virus xəstəlik ağciyərlərə, bronxlara və ya tənəffüs yollarına deməli qalib gəlməsin. Və bunlarda gündəlik rasionlarda xüsusən də ən əsas meyvə və ət məhsulları istifadə etmək lazımdır. Xatırladaq ki, indiyədək koronavirus 1470 nəfər vətəndaşımızın ölümünə səbəb olub və bugünədək ölkəmizdə ümumilikdə 129544 nəfər koronavirus infeksiyasını yoluxub. Onlardan 79162 nəfər müalicə olunaraq sağalıb və aktiv xəstə sayı artaraq 48912 nəfərə çatıb. Bəzilərimiz hələ də fərqində deyil, amma bilək ki, gələcəyimiz ciddi təhlükə ilə üz-üzədir.